Qaradağ rayonunun Lökbatan qəsəbəsində isə yeni yaşayış binalarından alınan 200 mənzil Qarabağ müharibəsi əhliləri, şəhid ailələri və digər bu qəbildən olan insanlara verilib. Dövlət başçısı İlham Əliyev Qarabağ müharibəsi əhliləri, şəhid ailələri və bu qəbildən olan digər insanların mənzil məişət şəraitinin yaxşılaşdırılması məsələlərini daim diqqət mərkəzində saxlayıb. Dövlət başçısının tapşırığına əsasən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən bu dəfə Qaradağ rayonunun Lökbatan qəsəbəsində yeni yaşayış binalarından alınan 200 mənzil şəhid ailələrinə və Qarabağ müharibəsi əhlilərinə təqdim edildi. Çox minnətdaram cənab prezidentimizə, Qarabağ qazilərinə diqqət və qayğısına görə. Mən Qarabağ qaziləri adından Qarabağ qazilərinə, cənab prezidentə öz təşəkkürümü bildirirəm. Bugün isə sevincimiz həddi hüdudu yoxdur. Bu bayram ərəfəsində prezidentimiz bizi çox sevindirdi və 3 otaqlı evin hasarını bizə təqdim edib. İlin sonuna dək ümumilikdə 626 mənzil və fərdi ev bu qəbildən olan vətəndaşlarımıza püşqatma yolla veriləcək. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev dedi ki, artıq Mehtabadda 72, Zabradda 155 ev sahiblərinə verilib. Bu həftə ərzində isə Şamaxıda və İmişlidə daha 90 ev təqdim ediləcək. Gələn il 8000 ailə özünü məşğulluğa cəlb olunacaqdır. Orada da yenə əsas belə deyək, kateqori olaraq biz əlillərimizi, şəhid əlillərimizi, məcburi köçkünlərimizi götürmüşük. Eyni zamanda gələn il ölkə üzrə 800 mənzil və fərdi ev şəhid əlillərimizə, Qarabağ əlillərimizə təqdim olunacaqdır. Bundan əlavə onlara müxtəlif protez ortopedik vasitələr təqdim olunur. Yəni, bu proqramlar çox saylıdır. Onlar daim diqqət mərkəzindədir və cənab prezidentin siyasətinin ana xətlərindən birini təşkil edir. Şəhid hərbiçilərimizə sığorta haqlarının ödənilməsi ilə bağlı vəziyyətə gəldikdə nazir dedi ki, hazırda 3000 hərbi qulluqçunun 4000-ə dək vərəsəsinə ödənişlər edilib. Proses gələnin sonuna dək yekunlaşacaq. Tural Qurbanov, Vüsal Nəsirov, xəbərlər.